وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Bir mesele de iletmek istedim kısa, vaktim azdır. Yani bir insan hiç zaman elimden gururlanmak diyende, yani bazen görürsen ki bazıları batil ehli çokluğundan övünür. Çokluğundan övünmek özü onların batil ehli olmağını gösterir. Heç zaman haq yolunda olanlar çoxluğundan öyünməz. Və ya ibadətlə öyünməz. Və ya təqva ilə öyünməz. Çünki Allah təala Qur'an-ı Kərimdə əgər sən yer üzrə çoxluğa tabe olsan, çoxluq sənin haq yolundan azdıracaq. Yəni çoxluğunla öyünləri görsən 98%, 58% bil ki, onlar batil əhlidir. Bu nədir? Bu belə bir əxlaq görməmişik biz alimlərdən, elhamdülillah. Baxın, bunu sona qədər oxuyuram, burada bir hikmət var. Bəzən görürsən ki, qardaşlar bu hizbiçilər olsun, bidət əhli olsun, təkfirçi olsun, bu yola dəvət edənlərdən çəkindirəndə bəziləri deyir ki, axımın yaxşı əməlləri var, filan şey edeyim, filan şey əməlləri var. Subhan, dinimizdə əgər bir insan səhv edirsə, nəsihət olunur, tövbə eləmirsə, ondan çəkindirilir, onun yaxşı əməlinə baxılmır. Əgər onda sən desən ki, Seyyid Qutubun filan küfürləri var, yaxşı əməlləri var, kim ondan çəkinəcək? Bu bidəti kim gətirib? İlk dəfə hizbiçilər. Mən həcil müvazənə. Sən deyir, batil əhlinin deyil, bidətindən çəkinlərində yaxşı əməllərini də qeyd elə. Niyə? Batildən çəkindirmirsən ki onda. Sufi də amma məsih tikib. Kim onunla çəkinəcək? Ona ki, baxın, axıra kimi dinləyin. Alim idi. Yəni, bəlkə də bizim zamanımızda belə bir alim olmuyor. Belə ki, qiyamət bir nə qədər də olmayacaq. Allah bilir. Alimun Həsən İbn-i Salih İbn-i Hey Əl-Həmədani 169-cu ildə hicrədə dünyasını dəyişir. Baxın, Həsən İbn-i Salih bu kimi, bu nəyə görə oxuyan? Bəziləri var, bu hizbiçilər, təkfirçilər. Görürsən ki, misal üçün, kimlərsə bunların gizli təbliğatını ortaya çıxardığında başlayırlar iftira atmağa, nəyə lazımdır? Qardaşlıq parçalanır. Onu demin özləri parçalayırlar. Baxın, yəni, baxın alimlər necə olur və ümumiyyətlə, İslamda cəhdədi elmi deyəndə necə başa düşülür? Belə şeyləri hizmetçilər danışmazlar, çünki danışsalar özlərinin gizli təbliğatı iç yüzlər ortaya çıxacaq. Alim idi, zahir idi, təqva sahibi idi, Allahdan çox qorxan idi, hədisləri əzbərləyən idi, hətta hafiz deyirdilər ona. Hafiz-i mutqin, mutqin, hafiz-i mutqin, bizə kimə deyirlər? Hədisin sənədini bilir, mətnini bilir. Hətta deyir, o qədər deyir, təqva idi ki, deyir, yanında deyəndə ki, deyir, bir dəfə, ölünü yumağı mənə, yəni birisi ki, qusul necə alıb, ölünü necə yum, oturub ağlayardı saatlarla. Bu qədər təqvalı idi. Hansı ki, o təqva bəlkə bizdə heç vaxt Allah bilir. Deyir ki, zamanında Sufyan-ı Səvri, baxın, Sufyan-ı Səvri ilə eyni vaxtda yaşayıb. Yəni, Sufyan-ı Səvri kim deməkdir? Birisi nə deməkdir, hədis aləmi. Hədis ravi, hətta hədis rivayətçisi idi. Hədisin sənədləri var idi onda. Gəlirlər yanına, dillər hədisləri dinlə Peyğəmbərdən, sənədləri ondan köçürürdülər. O vaxt sənəd elmi o qədər, ya hər adamda olmazdı sənəd elmi. Yəni, baxın, ravi idi. Hətta Abu Hatimin Razi deyir onun haqqında ki, baxın, Abu Hatimin Razi cəhətədi elmində ən mütəşəddiddir, şiddətli deyirlər. Yəni, bir var mütəsəhil, səhlənkəş, çox şiddətlidir. Hətta onun haqqında deyib ki, siqatun Siqadır. Siqa nə deməkdir? Yəni, ondan hədis götürülür. Hafizun, hafiz də mutqindəndə. Baxın, hətta deyir, onun çox ağlayan, təqvalı idi. Hətta deyir ki, Yəhya ibn-i Əbi Bəkir bir gün dedi ki, dedim ona ki, ölünün yumağı bizə izah elə, ölünün yumağı deyir, o qədər təqvalı idi ki, ölünün yumağı izah eləyə bilmədi. Hətta evində deyir, özü gecə namazı qılardı bir hissəsini, bir hissəsini həyat yoldaşı qılardı, bir hissəsini uşaqları qıladı. Deyərdi ki, mənim evimdə gecə namazı boş qalmasın. Öləndən sonra həyat yoldaşı davam edir gecə namazı uşaqlarına. Həyat yoldaşı öləndən sonra oğulları davam edirdi, gecə namazını bölərdilər. Bir oğul öləndən sonra obrusu edir ki, gecə namazı hamısını qılacam ki, atam demiş ki, evimizdə hər zaman gecə namazı qılınsın. Yəni, bu dərəcə. Var zamanımızda dərəcəyə çatan? Yox. Yəni, üzündən bilinirdi ki, təqva sahibidir. Hətta deyir ki, Əbu Süleyman Əd-Dəyrəni salihlərdən birisi, Mə rəyit əhədə əl-xov, Allahdan qorxan onun kimisi mən görməmişəm, deyir.
Subhanallah. Hətta deyir ki, yəni o qədər təqva edir ki, Rubbama əsbahdı və mən edirəm deyir ki, mənə əgər bir dirhəm varsa, mənə bütün dünya verilir. Yəni, o qədər qənaət bəxş idi, baxın. Hətta, yəni, o qədər təqvalı, baxın, Allah əzabından qorxan. Hətta bir gün onun yanında ayəni oxudular. Lə yəhzənumul fəzəul əkbər. Altı müminlər haqqında buyurur ki, deyir, qiyamətin böyük şiddəti onları üzməz. O ayəni oxuyanda deyir, neynədir? Üzü saraldı, deyir, ağlamaqdan, deyir. Baxın. Hətta deyir, Quran-ı Kərimi deyir, çox tədəbbürlə oxuyan idi. Bir gün deyir, gecə namazına durdu, əmmə yətəsəəlun. Nəbəs surəsini oxudu, deyir, ürəyi keçib yıxıldı. Yəni, əmmə yətəsəəlun, onlar soruşacaqlar. Yəni, səhəri deyir, o surəni axına qədər oxuya bilmədi. Qiyam-ı leyli deyir, ən uzun qılanlardan birisi idi. Yəni, onu qeyd edir. Yəni, bu qədər təzkiyələr alıb, təriflənir. Baxın, yəni zamanımızda belə təriflənən var? Yox. Bu qədər təriflənir. Amma, baxın, bu boyda elmi olmasına baxmayaraq, təqvası olmasına baxmayaraq, burada hikmət buradadır. Bəziləri deyəndə ki, misal üçün, qardaşlar təkvirçilərdən təhsil eləyir, hizbirçilərdən təhsil eləyir, təhsil. Xuruc, dövlətə qarşı xurucu caiz görənlərdən təhsil eləyəndə, nəyə lazımdır, qardaşlıq pozulur. Yox, sələf demədi qardaşlıq pozulur. İnqaləbu aleyhi, üz döndərdilər. Hətta Sufyan Səvri bir gün məscidə girəndə, görür ki, namaz qılır, dedi, Allaha sığınıram onun, deyir, Allah qorxusundan. Ayaqqabını götürdü, getdi o tərəfə, deyir, üz döndərdi. Məsciddə oturdu, alimlər dedilər ki, filan kəsdən uzaq durun. Təhzir edilər bu adamla. Baxın, nə qədər təqvalı hədis raviçi. Bidət əhli dedilər, hökum verdilər ki, o bidətçidir. Çəkindirdilər. Hətta hədis rivayətini tərk elədilər. Bir gün hədis alimlərinin birisi rivayət edəndə, filan həddəsənə, Həsən Müsaadəndə deyir, qələmləri qaldırdıq. Niyə yazmış, dedi, biz ona yaza bilməliyik. Yəni, bu boyda. Yəni, Hətta Əhməd ibn-i Yunus, məşələrlərimiz, nə dedi? Ləvləm yulədi Həsən ibn-i Salih ləkənə xeyrək. O, doğulmasaydı, ondan daha xeyirli idi. Bundan böyük təşkil ola bilər. Nə idi onun günahı yaxşı? Nə idi ki, belə ona qarşı şiddətli davrandılar? Bu dərəcədə onun bütün əməllərinə göz yumdular. Təqvası, ibadəti, rivayət hədisi. Bir dənə şeyə görə. Bəzi insanlar bunu deyəndə indi qaraşlar arasında o qədər yayılır, boş şeydir, nə var ki, buna görə biz bir-birimizi qırırıq? Bir dənə şeyə görə. Demiş ki, dövlət başına qarşı çıxmaq olar. Xuruc olar sözünə görə. Xuruca dəvət eləməyib. İnsanları ləm yaxıq, yəni təşviq eləməyib. Qılıncdan çıxmayıb. Deyib ki, zalimin qarşı çıxmaq olar. Bu sözünə görə hədis rivayətində dayandırdılar. Bidət dedilər və dedilər ki, Əhlüsünə və Cəmadan deyil. Əhlüsünə və Cəmadan çıxartdılar onu. Bəzi insanlar nədir? Otururlar, təkfir edirlər insanlara, yüngül gəlir. Sonra qaraşda çəkinəndə ixtilaf salırsınız. İxtilaf salırsa onu deyən izbiş özləridir. Subhanallah. Yəni, yumşaq məsələ baxmadı. Bu yumşaq məsələ, çünki nəyə görə? Xuruc, dövlət başına qarşı xurucu görmək, caiz görmək, güclü olanda çıxmaq olar, deyil mi? Təkfirin qapısıdır. Təkfirdən daha pisdir. Çünki insanları din adı altında dövlətə qarşı nifrətlə tərbiyə eləmək. Xavaricliyin ən çirkin növüdür. Əl-Qa'diyyə, oturan xavaricdər. Onlar nə dedilər? Əl-Qa'diyyə. Nə deməkdir? Yəni, o zaman qılıncdan çıxmadılar, amma insanları qızışdırdılar. Xalqı qızışdırdılar dövlətə qarşı. Hətta deyir ki, zalimin qarşı xurucu, caiz gördüyünə görə bidətçi, dedilər ki, bidətçidir, məsciddə oturardı alimlərdən biz Zəidə, məsciddə otura deyər ki, Həsən Misayətdən rivayət eləməyin, bidət əhlidir, xuruc görür. Hətta dedilər ki, əhlüsünün əvvəl cəmadan deyil o, bilin. Buna görə əhlüsünün adamı çıxartdılar. Bəs bugün hizbiçiləyə dəvət edənlər, qardaş, susun, nəyə lazım bu ixtilafdır? Əksinə, hizbiçiləyə əhlüsünün əvvəl cəmadan deyil. Bu mənə sözüm deyil. Bunu rivayətləri kim gətirir? Zəhəbi. Kimisi gəsin, oxusun, siyər, əlamını belə. Bütün ümmətin alimləri, mən deməmişəm, özündən deməmişəm. Kimi çıxartdılar Əhsəmə cəmaatdan?
hədis rivayətçisi, hafiz, təqva sahibi. Yəni zamanında deyir, Sufyan Xovriyan bir yerdə yaşayır. Sufyan sonra Mecidon görən deyərdi ki, onun deyir, xuşusundan, qorxusundan, onun nifaqlığından Allaha sığınıram, üzüm çevirərdi, gedər başqa ilə namaz qılardı. Nəyə görə xurucu? Caiz gördüyünə görə. Bu cüngül məsələ deyil. Ona görə də biz hizbçilərdən çəkindirəndə bəzilərinə rahat gəlir. Bu ixtilaf salırsınız. İxtilafı susanlar salır. Susmaq özü cinayətdir. Hansı ki, bugünkü hizbçilər edirlər, güclü olanda xurucu olar. Sonra da hizbçilərin başçısı deyir ki, nə kafir deyirəm, nə müsəlman deyirəm. Mu'təzilə əqidəsi. Gəh deyir kafirdir, gəh deyir müsəlman, gəh deyir nə kafir deyirəm, nə müsəlman deyirəm. Hətta bu il Ramazan ayında da deyib ki, mən bu rəyimdə duyanıram, Moskvadan aşağılara. Nə kafirdir, nə müsəlman. Dövlət başına qarşı cəmaatı din adı altında nifrətlə tərbiyə etmək xavaricin ən çirkinidir. Subhanallah, Allah tərəf imkan verdi, insanlar doğru yola gəldi, tohid əqidəsini bildi, yenidən insanları xavaricli zülmünə qaytarırlar. Ona görə kim bu etiqadansa, xurucu görürsə, o xavaric etiqadındadır. Və kim bunu bilə-bilə dəstəkləyirsə, qiyamət günü xavaricdən bir yerdə həşr olunacaq. Bunu mən demirəm, alimlər deyir. Kimi çıxartdılar? O boyda hədis ravisi dedilər ki, Əhl-i Sünnə cəmaatından deyil. Bidət. Dedilər ki, o bidətçidir. Bu boyda demədilər, bu boyda təqva sahibi, bu boyda hədislər rivayət edib. Hizbçilər belə şeylər danışmazlar. Niyə əhl vermir? Çünki danışsa cəmaat ki, siz özünüzdə bunu dəvət edirsiniz ki? Əksinə nəyə yayırlar? Cəhtədin evinin düşmənləridir onlar. Mən həcini muazanam. Bu qədər dəvət var, xeyir işləri var. Biz bunları görmürsünüz, bir dənə səhvini deyirsiniz. Bu bidətdir, qardaşlar. Demədilər, mən həcr-i müazanat, müasir 96-90-ci ilə hizbçiləri gətirdiyi bidətdir. Əvvəlki alimlərdə belə şey olmuyor. 96-97-ci ilin bidətidir bu. Bunu çıxartdılar ortaya ki, mən həcr-i müazanat. Yəni, bidətçinin bidətindən danışanda xeyir işlərini də qeyd edəyək. Niyə? Çünki xeyir işləri qeyd edəndə heç kim ondan çəkilməyəcək. Bu günümüzdə Azərbaycanda olan hizbçilər və hizbçilərin başçısı da adını da deyirəm, Adil Əliyev bu yola dəvət edirlər. Və adını da mən açıqla deyirəm, gəlsinlər, halisi versinlər, məhkəməyi də versinlər, hara versinlər, şahidlər də var. Bu günümüzdə Azərbaycanda hizbçi deyil onlar, onlar tövbə edənə qədər təkfirçidir. Bir insanları din adı altında dövlətə qarşı, dövlət başına qarşı nifrətlə tərbiyə eləmək, İnsanların qəlbinə ləkə salmaq, nifrət yaratmaq xavariciliyin ən çirkin növüdür. Və bugün günümüzdə Adil Rəcəbov başda olmağına hizbçilər buna dəvət edir ölkəmizdə. Ətrafda olan insanlara var, onların da növləri var. Var xavas, ən yaxınlar, onlar açıq deyirlər. Ondan sonra o ümumi insanlara demirlər. Onlara tədricən, yavaş-yavaş, nəyə görə? Bir də bu təbliğ olunsa, xavaricililəri ortaya çıxacaq. Nəinki xavaricilər? Hətta təkfirçidirlər. Həsən bin Salih təkfir eləməmişdi. Sadəcə xurucu caiz görmüşdür, bidətçi edədilər ona alimlər. Bunlar isə təkfir edirlər. Nə müsəlmandır, nə kafir. Bu il Ramazanda da o sözü təkrar edib yenə uşaqların qabağında şahidlər də var. Nə kafir edirəm, nə müsəlman. Bəs nədir onda? Təkfirçilik də əvvəl. Və nifrətdən təlim eləmək. Var, var. Hamısında şahidlər də var. Nifrət yaratmaq. Xavaslara bax, oturan kimi dövlət söyürlər. Niyə? Bu artıq nifrət yaradır. Nəyin adı altında? Sələflik adı altında. Və danışanda deyək ki, siz fitnə salırsınız. Onda Sufyan Səvri, Əl-Zəhəbi, Əbu Hətim Razi, orada fitnəkar olurlar ki, xəbərimiz yoxdur. Gör, nə deyib, Əbu Hətim Razi. Doğulmasaydı, ondan xeyirli idi. Dünyaya gəlməsəydi. Məciddə oturub, deyilər ki, bir dəhçidir. Məciddə oturub, təhzir edirlər. Onu gör də, ümumi insanlar var ki, qoşulurlar bunlara, bilmirlər. Onların Allah günahlar başlar, amma bilə-bilə bu yolu seçirlər və nifrətlə tərbiyə olunmaq, güclü olanda xurucu, mən özüm eşitmişəm əsabələrindən. Bəldi güclü olanda çıxmaq ola Şeyx Albani deyib. Yəni, iftira atırsınız Şeyx Albani, Şeyx Albani elə deyib. Belə tərbiyə edəm, falan alim deyib, harada deyib, yoxdur. Bu xavaricliyi və təkfirçilik yoldur və bundan çəkiləndirə deyirlər ki, niyə çəkildirirsən? Yaxşı, tezdən cəmaatı haqq əlinə gələndən sonra niyə insanları tezdən xavaricli zibilliyinə qaytarırsan? Qiyamət günü xavariclənə dirilmək istəyirsiniz? Subhanallah. Uca Allah təala
Bunların fitnəsindən ölkəmizi və bütün qardaşları qorusun. Amin. Allah razı olsun.